İyunun 27-sindən Aslan Qatar vasitəsilə Lənkəranda sakinlərə səyyar xidmətə başlanılıb. Bir ay müddətində xidmətin imkanlarından Lənkəranla yanaşı qonşu rayonların sakinləri də yararlana biləcək. Aslan Qatar gözləmə zalı, laboratoriya, xidmət zalı, əməkdaşların istirahət kupələri olmaqla 4 vaqondan ibarətdir. Qatara daxil olan vətəndaş dinlənilir və onun müraciəti aidiyyəti üzrə xidmət vaqonunda təmin olunur. Burada əsas məqsəd dövlət xidmətlərinin vətəndaşlara daha rahat və innovativ üsullarla təqdim olunması, əlçatanlığın təmin edilməsidir. Xidmətləri 4 dövlət orqanı təmin edir. Daxili İşlər Nazirliyi, Ədliyyə Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən xidmətlər həyata keçirilir. Bunlarla yanaşı funksional yardımçı xidmətləri də, fototip xidmətləri də bizdə həyata keçirilir. 2 gün ərzində 200-dən çox vətəndaş səyyar Aslan Qatana göstərilən xidmətlərdən yaralanmaq üçün müraciət etmişdir. Pensiya işinə görə sürətlər bunlar təsdiq olunmalıdır. Bəli, əlbəttə ki, rahatdır. Təşəkkür edirik bütün heyətə, sağ olsunlar. Tez müddətdə verilməsi ilə həm də rahatdır. Əsas odur, vaxtımız çox gedmir. Çünki işləyən adamlar üçün əsas odur. Vətəndaşlar əsasən şəxsiyyət vəsiqəsi və ümumi vətəndaş pasportları, digər xidmətlərlə yanaşı qan analizləri üçün də müraciət edirlər. Qan laboratoriyası ilə təchiz edilmiş Aslan Qatarda 4000-ə yaxın qan analizi götürmək mümkündür. Xidmətlər iyulun 26-sına dək davam etdiriləcək. Lənkərandan sonra Aslan Qatar Astara şəhərində avqustun 1-dən 30-una dək vətəndaşlara xidmət göstərəcək. Pərvanə Əliyeva, Elviz Nəsirli, Lənkəran.